Azərbaycan Diasporla İş Üzrə Dövlət Komitəsinin məlumatı ilə xəbər veririk ki, ABŞ-da yaşayan həmyerlimiz Rəna Abbasova New York'un yeni meri Eric Adams tərəfindən New York şəhər meriyasının Beynəlxalq Əlaqələr İdarəsinin rəhbəri vəzifəsinə təyin olunub. Biz də Kanal 24 və İsrail-Azərbaycan Dostluğu kollektivi olaraq Rəna Abbasovanı təbrik edərək qeyd edirik ki, bu Azərbaycanın böyük uğurudur. Yolunuz daima açıq olsun.